Salam hörmətli izləyicilər. Bugün sizinlə yeni bir uğurlu əməliyyat nəticəmizi paylaşacağıq. Əntiqə xanım bizə müraciət etdiyində 50% görməsi var idi. Hal-hazırda Eksimer lazer əməliyyatından sonra görməsi 150%-dir. Bununla bağlı onun fikirlərini bizə bildirməsini istəyəcəyik. Salamlayıram hər kəsi. Adım Əntiqədir. 38 yaşım var. Günel xanımla Instagram vasitəsilə tanış oldum. Miyopiyadan uşaqlıqdan əziyyət çəkirdim. Görmə faizim 50% idi. Günel xanımın əməliyyatından sonra tam ağrısız, heç bir diskomfort olmadan bu problemimdən qurtuldum. Çox məmnunam. Hal-hazırda görməm 150%-dir. Bütün bu xəstəlikdən, yəni uzaqdan görmədən əziyyət çəkən hər bir kəsə Günel xanımı böyük məmnuniyyətlə tövsiyə edirəm.